Tofiq Əbiloğlu. Nədən şikayət edirsiniz? Əsas şikayətimiz bizim bu küçədə bu bölüşdürülməsidir. Ona görə ki, gəlib elədilər küçənin görünən, bu Heydər Əliyev prospektindən görünən tərəflərin hamısını başladılar asfaltləməyə. Ona görə ki, özlərinin də sözləri, öz aralarında danışıqları budur ki, başçılar keçəndə, prezident keçəndə bu yollar görünür. Bu tərəf görünməyən küçələri saxladılar. Görünməyən küçələr deyəndə də ki, onlar baxdılar imkanlara. Kimin imkanı var? Gəlirlər küçələrdə 7 manatdan cəmaatdan pul yığırlar. Gəlir özə deyir ki, mən özüm istəyirəm. Özlə şəkillərini də çəkmişik, var şəkilləri də. Deyib, mənə deyiblər ki, pul yığ. Qalan bay yolu yarımçıq eləyirlər. Bütün asfaltları yarımçıq eləyirlər. Asfaltı nətər eləyiblər? Gətirib quru tozun üstünə asfalt yığ. Hansı ki, onlar qır tökməli idilər birincidən. Heç nə eləmədilər. 4 küçə qalmışdı. 4-cü küçədə orada Mətanət A şirkəti yerləşir. Ona görə ki, ora ağır maşınlar gəlir, gündəlik maşın gəlir. Ona görə ki, oranın asfaltını tərtəmiz elədilər. Həm də o Qusar rayonunun baş həkimidir orada. Ona görə qorxusundan dedilər tez oranda eləyin. Oranda tez axıracan elədilər. Qaldı indi bir yetimin 30 metr küçə, 3 dənə 30 metrlik küçələr qalıb, döngələr qalıb. Küçə də deyil, döngədir, küçələrin başları. Küçələrin başını eləmirlər ki, bizim pulumuz yoxdur. Nə də bizdən 7 manatdan pulunu istəyirlər. Deyir ki, 7 manatdan pulunu verin, biz də eləyək sizin üçün. Pensiyamdan keçəcəm. Mən də pensiyamdan, mən hardan alım mən bunu? Mən 150 manat, mən pensiya alıram. Mən yola verim, obisinə verim, paltarıma verim. Bəs icra hakimiyyətinə müraciət etmişsiniz? İcra hakimiyyətinin yanında olmuşum, müraciət etmişim. İcra hakimiyyəti bu xanımla getmişdi bir yerdə. Deyib ki, biz onu cibimizdən deyirik. Cibindən bilmirəm, o özünə çəkdirdiyi evi, yolu, 2 kilometr yolu o cibindən alıb. Ona heç bir icra hakimiyyətinin yox, heç bir milyonların pul çatmaz ona. Ona milyonlarla pul gedir ora. Təhsillər deyil, başçılar bütün dağları yarıblar, hamısını seyiliblər. Bütün yollar çəkilib, əməlli başlı asfaltdır hər yer. Bizim bir dənə döngəmizə 200 metrəyə, 150 metrəyə bulanın asfaltı imkanları yoxdur. Buranı biz yarısını eləyəndən sonra biz getdik icra hakimiyyətinə, Müzəffər dayı yazmışdı adını, biz de getdik ora. Ki, bilən belə üç iki yeri bölürlər də bunu. Girdik içəri, o Əliyev, Məmədov, Yaşar. Girdik, deyir ki, öz heyətimizi də eləyəcəyik, bizim heyətimiz lazım deyil, öz heyətimizi uşaqların ayağının altını eləyəndə. Nə üçün belə iki yeri bölürsünüz? Hə, narahat olmayın. Keçən illəri payizdə Nəsrullah müəllim bu üç gözəl şadlıq evinin arxasını bir neçə metrə elədilər. 3-4 dənə evin arasını. Deyir ki, qışa görə küçədən görünməsin. Gələn böyüklər gəlib görməsin ki, asfalt yoxdur, palçıq çıxır küçəyə. Deyir ki, gələn il yazda hamımızın küçələrimizi eləyəcəyik. Narahat olma bacım mənə Nəsrullah müəllim. İndi bu illəri gitmiş onların yanına. Biz öz cibimizdən eləyirik. Hansı ciblərindən pul işlətiblər, gətirin onların qəbzlərini göstərsinlər bizə ki, 31-ci kvartalda bir belə pul öz cibimizdən işlətmişik. Bu küçələrimizi də eləsinlər vardır. Xahiş eləyirik artıq dərəcədə. İndi sizə deyiblərmi ki, buradan bir 7 manatdan mı, 10 manatdan mı? Bəli, deyiblər. Deyib qapıların ağzından hamısından pul götürüblər, göstərirlər. Kimin qapısının ağzında asfalt var, hamısı pul verib. Neçə deyirlər? Pul istəyirlər. Neçə deyirlər? Kvadratı asfaltı neçə deyirlər? 7 manata. Məktəbsi 6-7 manata, dövlət özü 7 manat eləyir. Dövlət 7 manat eləyir. Pul istəyirlər, deyir ki, yığışsın bu 2-3 dənə məhəlləni saxlayıblar ki, pul yığışsın, versinlər onları, ondan sonra eləsinlər. Deməli, metrəsi 7 manata deyil. Deməli, kvadratı. Kvadratını, ha, kvadratını 7 manata istəyirlər. Çox sağ olun. Biz hamımız benzinir adamı, mən 6 başı ailəyəm, heç yerdə işləmirəm, uşağım safasız bir uşaqdır. 6 başı ailəyəm, mən haram da verim o pulu, mən ayağımın altında asfalt olsun.